Doğulan uşaqlar arasında cins nisbəti 100 qız 114 oğlandı. Azərbaycan cins seçimində dünya üzrə ikinci yerdədir. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova Milli Məclisin bugün keçirilən iclasında belə deyib. Komitə sədri ölkədə bioloji normanın pozulduğunu bildirib. Plenar iclasda gündəliyə daxil olan 19 məsələni yekun olaraq deputatlar səsə qoyaraq qəbul edib. Kişilər arasında intihar halları qadınlara nisbətən daha çox baş verir. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova gender bərabərliyinin təmin edilməsinə nəzarəti həyata keçirən müvafiq icra hakimiyyəti orqanının ilkin məlumatını Milli Məclisdə təqdim edərkən belə dedi. Komitə sədri qadınların ictimai həyatdakı rolunun kişilərə nisbətindən də danışdı. İnzibati vəzifələrdə kişilər, yardımcı vəzifələrdə qadınlar üstünlük təşkil edir. Qeyd edilən göstəriciləri təhlil edərkən, qərar qəbul etmədə iştirak baxımından kişilərə nisbətdə qadınlar yenə də geridə qalır. Bir qayda olaraq, ailə və orta ixtisas təhsili müəssisələri, eləcə də ilk peşə ixtisas təhsili müəssisələrin işçiləri arasında qadınlar üstünlük təşkil edir. Rəhbər vəzifələrdə çalışanlar isə orta ixtisas təhsili müəssisələri istisna olmaqla digər yerdə kişilər böyük üstünlüyə malikdirlər. 2021-ci ilin əvvəlinə Azərbaycanda hər 100 təhsil alanın 47-si qadın, 53-ü kişidir. Orta ümumtəhsil məktəblərinin yuxarı siniflərində cədvələ diqqət etsəniz, görəcəksiniz ki, təhsil alanlar arasında azalma gedir. Qumar oyunlarının təşkili və keçirilməsi artıq inzibati xəta deyil, cinayət məsuliyyəti yaradacaq. İnzibati xətalar məcəlləsinin qumar oyunlarının təşkili və ya keçirilməsi maddəsinə edilən dəyişikliyə görə bu oyunları təşkil edənlər 10.000 manatdan 15.000 manata dək cərimə və ya 2 ilədək islah işləri, 3 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılacaqlar. Turizm haqqında qanun layihəsinə edilən dəyişikliyə görə isə Azərbaycana gəlmək üçün viza tələb olunduğu hallarda turist kimi gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslər turizm vizası alacaqlar. Eyni zamanda Milli Məclis üzvləri Azərbaycana gələn turistlərin tibbi müayinədən keçmələrinə dair tələbləri qəbul etdi. Sənəddə bildirildi ki, yoluxucu xəstəliklər təhlükəsi olan turistlər beynəlxalq tibbi sanitariya qaydalarında nəzərdə tutulmuş hallarda tibbi müayinə, vaksinasiya və ya digər profilaktik tədbirlər keçməli, yaxud bu barədə müvafiq sənəd təqdim etməlidirlər. İclasda həmçinin ulduz kateqoriyası olmadan fəaliyyət göstərən otellərin cərimələnməsi məsələsi təsdiqləndi. Həmin şəxslər 2.000 manatdan 5.000 manata dək məbləğdə cərimə olunacaqlar.